Sən gedəndən unutmuşam gülməyi. Tənha gecələrdə itmiş kimiyəm. Sanki buz tutmuşam, donub hisslərim, tükənib taqətim, bitmiş kimiyəm. İsinməyir sən gedəndən otağım, günəşin də hərarəti yetmir, sən getsən də bircə anlıq xəyalın gözlərimin qabağından getmir. Addım addım gəzdiyimiz yolları indi tənha getmək istəmirəm mən. Yollar bizi ayrı görməsin deyə dəyişmişəm yollarımı o gündən. Ya geri dön, ya da bir dəfəlik get. Ya geri dön, ya da bir dəfəlik get. Əlindədir bu bəxtsizin taleyi. Əgər dönüb geri gəlməsəm bil ki, mən səni itirdim, sənsə hər şeyi. Əgər dönüb geri gəlməsən, bil ki, mən səni itirdim, sənsə hər şeyi. Sənsə hər şeyi.